Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalının da tam mərkəzində qanuni 2 otaqlı əşyalı mənzilimiz satışa çıxardılıb. Mənzilimiz kupsaldır, ümumi sahəsi 81 kvadratdır. Gördüyünüz buradakı əşyaların hamısı mənzildə qalacaq. Yevro təmirdir, şəxsi təmirdir. 16 mərtəbəli binanın yerləşir. 14-cü mərtəbəsində bura giriş qapısıdır. Burada belə bir şkaf yığılıb. Gördüyünüz kimi hər şey çox ideal. Şəxsi dediyim kimi şəxsi təmir olunub deyə. Qazı, su işığı daimidir. Sanitar qovşaq, duş kabina, digər avadanlıqlar hamısı qurulaşdırılıb. Tam mərkəzdədir. Yaxınlığında Köhnə Bazar Grand Marta yaxındır. Bura gördüyünüz mənzilin yataq otağıdır. Bu mebellər də hamısı qiymətə daxildir, mənzildə qalacaq. Qiyməti axırda sizə qeyd edəcəm. Görürsünüz necə bir təmiri var. Qazı su işığı deyil. Yeraltı qarajı var, həyəti uşaq üçün əyləncə yeri var həyətində. Keçək sizi əsas xanımların geniş olan bir mətbəxlə tanış eləyim. Bura bir geniş mətbəxdir. Mebel də görürsüz, keyfiyyətli mebeldəndir. Burada yalnız mənzildə götürüləcək əşya bu soyuducu olacaq. Burada bir paltar yuyan, qab yuyan. Görürsüz belə bir gözəl təmiri var. Bura eyvanıdır. Mənzilin eyvanıdır. Kombi, bu şkaf zat hamısı burada. Bu da prospektə baxır. Baxışını da sizə göstərim. Bura düz köhnə bazardır. Görürsüz belə bir baxışı var. Cam balkondan yığılıb. İdeal təmirdir. Dəyərli kanal izləyicilərimiz, bu mənzil ilkin olaraq 142 min manata satışa çıxardılıb. Bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz çıxdıqca sizin də məlumatınız olsun. Sağ olun.